Hansı natural resource products'dan istifadə eləyirdi, use eləyirdi Kunmin? Kunmin non-sustainable resistant, tükənməyən, yəni günəşdən, sudan və sənddən. Bunu uzatmıram, vaxt çox getməsin deyəcəkdim. İndi bu da bunun yaxşı gəl baxaq. Kunmin was able to design. Dizaynını eləyə bildi. Nədən? Deməli, Kunminin məhsullarında oildən, kömürdən, qazdan istifadə eləmirdi, alternativ enerji mənbələrindən istifadə eləyirdi. Bunlar neft, kömür, qaz tükənəndilər. Daha doğrusu are not renewable, yenilənməyəndilər. Yəni tez tükənirdilər də, belə deyək. Ona görə not renewable-dan eləmir. Sudan zaddan eləyir. Made of non-renewable products. Məsələn, bu səhvdir. Bir çoxunuz böyük ehtimalca A yazırsınız. Cavab C-dir. İxtiralarına görə çoxlu award, mükafat alıb. Nəyə görə A deyil? Bilirəm ki, bir çoxunuz burada A yazırsınız. Çaşdırıcı sualdır. A-da yenə deyirəm, düşə bilər. Non-renewable deyən, renewable tükənməyəndir. Nə olsun ki, mən inkarlıq işlədirəm. Renewable sudur, belə başa salım, torpaqdır, belə deyək, havadır, günəşdir, budur. Amma non-renewable tükənən deməkdir. Neftdir, qazdır, kömürdür. O non-renewable-dan eləmir, renewable-dan eləyir. Daima davamlı olanlardan. Və onun məhsulu D da yaza bilərsiniz. Çoxlu elektrik israf deməli, istəyirdi. Amma başqalarından fərqli olaraq deyir ki, buna bax, deyir ki, Kunminin refrigeratoru baha deyildi. Nə bax, Kunmin dizayn elədi yeni tip refrigerator. Refrigeratorlar normal olaraq elektrik istifadə eləyirdi. Yəni normal xaladeniklər çox elektrik istifadə eləyirdi. Amma Kunminkindən söhbət getmir. Normal deyir. Normal olaraq çox istifadə eləyirdi. Amma Kunmininki elə deyildi. Ona görə D deyil. Gəldik ən axırıncı sualımıza mətndən. When did Kunmin nə vaxt mükafat qazanıb? Bu yoxdur. How much-a cavab yoxdur. Nə vaxt dizayn eləyib yeni xaladenik? Nə vaxtda cavabın olması üçün bizə təkcə illə əsr lazım deyil, eyni zamanda dövrləri də biz vaxta cavab olaraq götürə bilərik. Deyir ki, o məktəbdə oxuyarkən, buna bax, while she was a high school student, o məktəbli olarkən xaladenik istehsalına başlayır. Yeni tip xaladenik yaradır. Nə vaxtın cavabı var? Məktəbdə oxuyarkən onda 3-ə cavab var. Nəyə görə Afrikaya gedir? İxtirasını inkişaf elətdirmək üçün. Nə qədər müddət biznes oxuyur? Məlumat yoxdur. Cavab 3-dür. Nəhayət ki, mətnlərdən qurtardıq. Bunu biz işləmişik hamımızla. O papağı küləkdə uçuraq. Yaşlı bir kişinin, görməsi zəif olan bir kişinin. 4-lə başlayır əlbəttə ki. Sonra ikinci he gəlir demişik. Yəni once a man, kişi cinsi verib, sonra he gəlir. Cavab olur 4, 7. Əla, interrogative sentence. How long müəllimə demişdi ki, ən çox hansı zaman istəyir? How long ən çox hansı zaman istəyir? Həfəzət peyki bitmiş zaman istəyir. Bəli. Onda sual cümlələrimizin strukturu nədir? Köməkçi, mübtəda, xəbər. Onda baxıram görüm düzdürmü? How long, köməkçi, mübtəda, xəbər düzdür. Biri götürdüm. When, köməkçi, mübtəda, xəbər. Did she begin driving? 2 də düzdür. 3-ün səhvi nədir? Uşaqlar, 3-ün səhvi ondan ibarətdir ki, which bas cümlənin mübtədasıdır. Görün necə maraqlı testi. Və təkdədir. Təkdədirsə, promo xəbər gələcəksə, tək xəbər gəlsin də goes. Which bas təkdədir, hansı avtobus? Elə bil mübtədanın təyininə sual verir. Ondan sonra goes gəlir, qoy gəlir, cəm xəbər.
Amma sığlı gəlməlidir. 3 ona görə səhvdir. Dördüncü səhvi nədir? Kimdəsə halaldır. Yox, dudazlı da olmalı deyil. Yaxşı, samdan əlavə. Tutaq ki, orada samı görmürük. Başqa nədir səhv? Bəli, Nərminə, met. Bəli, Nurcan, met. Əlasız. Deməli, həfəsətdən sonra P2 gəlir də. Yəni, mit, met olur. Deməli, burada nə gəlməli idi? Met. 4-də ona görə getdi. Bir də olur 5. 1-2, 5. Mükəmməl. Əla. İndi, and var. Respect, hörmət eləmək, müsbətdir. Ortada da and olduğuna görə ikisini də müsbət qoymalıyam. Əlbəttə ki, A-dır. Polite, honest. Ignorant nə idi? Bəli, cahil. Və ignore nə idi? Bəli, görməzdən gəlmək, inkar etmək. Gəldi əsas məsələyə. Bunları düzdür, biz hərçənd ki, keçməmişik. Çox da lazım deyil. Biraz da sualdır. Sportman, idmançılar, have to rest a little, biraz istirahət eləməli idilər. They were so tired, çox yorğun idilər. That they couldn't walk. Cavab Y-də tərcümə ancaq. Yeriyə bilmirdilər də istirahət eləməli idilər. 20 sonuncu. Ay uşaqlar. Söz anonsla keçəcəm mən sizə və bu məlumatda deyəcəm, nə olar diqqətli olun. Həfəs hədbindən sonra yer gəlirsə, iminli həfəsət bin olmaq mənasında. Normalda biz deyirik in Bakudda, bunu keçən Türkçü tələbələrə də demişəm. Amma iminli, have, has, had been olmaq mənasında hardasa olmaq, dadə mənasında tu işlənir. Normalda bilirəm, sizə qəribə gəlir. Deyə bilərsiniz ki, müəllimə tu istiqamət bildir axı. A, ya, nə dəxlisi var, dadə kimi işlədirik. Amma yadda saxlayın, bitsə də nə, tu, dadə mənasında işlənir, bitmiş zamanın olmağında. Have been, has been, had been to. Baku, Bakıda olmuşam. Birinciyə tonu yazdım. Cavab da çıxdı. For a week, bir həftəlik. Və gələcək zaman var. Gələcək zamanda nə ilə işlənirdi? In. Bax, qəbula belə düşə bilər. Bu tur qəbula belə düşər. Zamanla əlaqəlidir, bax. Əslində, burada mən sözündən çox zamanla qoydum. Gələcək zamanda in sözünü işlənir, bitmiş zamanda for sözünü işlənir, have been-lə də tu işlənir dadə mənasında. Çatdı hamıya. İnşallah gələn dərslərdə görüşərik. Özünüzə yaxşı baxın. Sağ olun. Dediklərimi də yadda saxlayın.